Pandemiya ərəfəsində işsizlərə bir dəfəlik müavinət 190 manat ayrılmışdı. Təbii ki, mən də işsizdim. Mənə 3 ay, yox, 2 ay müavinət dalbadal verildi. Mən getdim, kart aldım, ödəniş oldu. Sonra 3-cü ay, 4-cü ay gördüm hamıya verilir, mənə verilmir. Getdim, kartımı vurdum. Sonra bir maraq ki, prinsip xatirinə götürdüm Sosial Müdafiə Nazirinə bir məktub yazdım ki, bəs mən 2 ay almışam. Mənə hansı əsaslar digər aylarda sosial müavinət verilir? Müdafiə xətti təşkilatının həm təsisçisi, hüquq müdafiəçisi Zaur Əkbər Kanal 13-ə müsahibəsi zamanı 2020-ci ildə pandemiya dönəmində işsizlərə verilən sosial yardımı 3 ay alsa da, növbəti 3 ayda ala bilmədiyini açıqlayıb. Bundan sonra hüquq müdafiəçisi öz haqlarını bərpa etməkdən ötəri Azərbaycan məhkəmələrində başına gətirilənləri izləyicilərlə bölüşüb. Onlar da götürüb mənə məktub yazmışdılar ki, Mənim adıma torpaq mülkiyyəti olduğuna görə mənə düşmür. İndi sən burada ziddiyyətlər var, mən onların hamısını incələyəcəm. Buyur. Və mən də özümü bir növ sözün həqiqətən aslında alçalmış hissedirdim. Özümü sanki axmaq kimi hissedirdim. Yəni bu məktub vətəndaşı axmaq yerinə qoymaqdır. Yəni bu məktub tək mənə yox, mənim kimi yüzlərlə, minlərlə insana gəlir. Və mən də prinsip olaraq vəkilimlə danışdım. Bu məsələni məhkəmədə mübahisələndirməyə qərar aldım. Söhbət məhkəmədə mənim udmamağımdan getmir. Azərbaycan məhkəmələrinin real vəziyyəti göz önündədir. Hüquq sistemi ümumiyyətlə qəfl olunur. Və yadındadırsa, oktyabr ayında ilk məhkəmə baxışında əvvəlində Nəriman Abiyev Bakı İnzibat Məhkəməsində işə baxdı. Deməli, Nəriman Abiyev məhkəmədə Sosial Müdafiə Nazirliyinin əməkdaşının iştirakı ilə ona bildirdi ki, bəs Zaur Əkbərin adına bir sorğu göndərmişik Əmlak Komitəsinə. Ola bilər rəsmi cavab verir və ki, mənim adımda heç bir mülkiyyət yoxdur. Ümumiyyətlə, mən bununla bağlı dəfələrlə məktubat demişəm, nəinki torpaq. Ümumiyyətlə, Azərbaycan Respublikasının ərazisində mənim adıma bir qara köprü də yoxdur. Bu məsələnin birinci tərəfi. İkinci tərəfi isə sonra Sosial Müdafiə Nazirliyinin əməkdaşı həmin yerdə bir sənəd təqdim elədi. Ki, bəs bunun yoldaşının adına mülkiyyət var. Mən də bilirəm ki, mənim yoldaşımın adına yoxdur. Hətta bir zarafat üçün deyim ki, həmin gün evə gələndə yoldaşıma dedim ki, mülkiyyətim var, bəs mənə niyə deməmişəm? O da demişdi, ki, mülkiyyət. Həqiqətən də bilirdim ki, yoxdur. Və Nəriman müəllim də Abiyev, Bakı İnzibat Məhkəməsinin hakimi bizim üçün baxan, dedi ki, bir ay yarım təxirə salınır, deyir, o vaxta qədər sorğu göndərəcək Əmlak Komitəsində mənim üstəm, həyat yoldaşımdan bağlı, görək var, yoxdur. Və növbəti məhkəmədən noyabrın 16-sında 16:40-da oldu. Mən getdim, Sosial Müdafiə Nazirinin əməkdaşı gəlməmişdi və mən orada soruşdum ki, nə oldu bəs bu sorğu göndərmişdi? Nəsə, Nərman müəllim cavab vermədi buna. Mənə deyir ki, sənin istəyin nədir, iddian nədir? Mən iddiam dedim ki, 6 ay müavinət veriblər işsizlərə. Onun da 3 ayı mənə verilib, 3 ayı verilməyib. Mən də sadəcə söhbət bu məsələsində görə deyirəm, mən hüquq müdafiəçisiyəm və hüquqlarımı qorumağın yolunu bilirəm. Və mən deməli fikirlərimi ifadə elədim və Nəriman müəllimə dedim ki, cənab hakim, bu məhkəmənin uzatmağa yeri yoxdur, bax Sosial Müdafiə Nazirliyində insan gəlmir. Nə qərar verirsinizsə verin, zaten mənim işi Avropa Məhkəməsinə qədər daşıyacağım. Bu mənim üçün prinsipial məsələdir. Və Nəriman müəllim getdi. Deyək ki, müşavirəyə gəldi, aydın məsələdir də bu kukla teatrı, yəni məhsəkə, elə deyək, məhkəmə deyil. Bəli. Və qərarlı, iddia təmin olunmasın, mənim iddiam təmin olunmasın. O da səbəb gətirir ki, sistemdə problem var. Görəkdim, deyib, sistemdə problem yox deyil, Nərman müəllim. Problem bilirsiniz nədir? Çünki ölkədə ədalətli məhkəmə sistemi adında bir şey yoxdur. Mən bu məsələni prinsipial olaraq Avropa Məhkəməsində daşıyacaq. Zatən bu yerli məhkəmələrin verəcəyi qərarlar. Və o pulun 10 qatını, mən o Sahil Babayev belindən çıxaracağım Avropa Məhkəməsinin verdiyi qərarla. Bəs təsəvvür edin, Rüfət, söhbət 500 manat ödəmirlər bunlar. Amma bunlar gedirlər, dövləti 2000, 3000, 4000, 5000 euro məbləğində cərmələtdirirlər. Bu cərmədə bizim yerli vətəndaşların vergi ödəyicilərinin hesabına formalaşan vergidən dövlət büdcəsindən, əlbəttə. Mən bir axmaqlığa fikir verir. Bu Sahil Babayev elə bilir ki, məhkəməni ələ almaqla, hə, deyək ki, aydın məsələ. Məhkəmə sizin elə deyək, gözün üstü, qaşın üstü var demədi. Mən zaten bunu bilirdim, məhkəmədən heç bir ədalətli qərar da gözləmədim. Mən hakimin özünə dedim ki,
bu dəfə də məhkəmənin uzatsaydı, mən məhkəmə hüquq şurasına müraciət eləyəcəkdim ki, deməli, hakimin tərəf keçdiyi ilə bağlı. Yəni belə bir məsələ olsa, mən bunları nəyə görə danışıram? Bizə mindən çox insan baxır. Yaxşı edib danışırsan. Bunu ötürürəm ki, bu dediklərimi ki, hüquqlarınızı bilin. Söhbət pulda deyil. Sizə axmaq yerinə qoyan insanları sübut eləyin. Hüquqi vasitələrdən istifadə edərək maksimum səviyyədə. Lazımsa biz də sizə kömək edə bilərik, hüquqi yardımlar edə bilərik. Ərcə yazmağa müxtəlif vəkil dostlarımız da müstəqil vəkil pulsuz onları ərcə yazmasında sizə köməklik edə bilərlər. Sadəcə öz hüquqlarınızı bilin ki, bilməklə, bu işi məhkəmələrdə yerli məhkəmələrlə mübahisələndirməklə, yerli məhkəmələrdə ədalətin bərqərar olmadığını gördükdə Avropa məhkəməsinə göndərməklə sübut eləyin ki, sizi axmaq yerinə siz axmaq deyilsiniz. Axmaq sizi axmaq yerinə qoyan nazirlərdir, məmurlardır. Statusundan, siyasi kimliyindən asılı olmayaraq hər kimdirsə onlardır. Bax siz bunu sübut etməlisiniz, dəyərli vətəndaşlar. Ona görə bu gün Sosial Müdafiə Nazirinin saxtakarlığı İndi onlar müharibə dövründə öz övladlarını çarpayı altında, zirzəmidə gizlətmişlər. Mən inandırıram ki, o insanların, o həmin o Sahil Babayevin timsalında olan şəxsiyyətlərin, məmurların, şəxsiyyət də deməyən, şəxsiyyət bir növ nəsə faydası olan, cəmiyyətə faydası olan insanlara miqyasına görə ölçülür. Bunların evladları eşrətlə məşğul olanda, nə bilim, narkotik ilə məşğul olanda, orada-burada kef eləyəndə, süt gölündə üzəndə, Kasıbın daxması, o zirzəmisi, yarımçıq olan sudaman insanların evlatları gedib Şuşanı alıblar, Cəbrail alıblar, Kəlbəcəri alıblar, Ağdamı alıblar, Laçını alıblar, Xocavəndi alıblar. Bax siz busunuz, sizin simanız budur, siz çox saxtakarsınız. Ümumiyyətlə sizdə, mən deyərdim, insan olaraq vicdanı hissi yoxdur, siz qeyri-insanı hisslərlə yapmalısınız.